Hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Sport Info TV-nin YouTube layihəsində futbol söhbəti verilişi, növbəti buraxılışı ilə qarşınıza gəlib. Hoş gördük sizləri dostlar, salamlayırıq. Verilişimizə başlamamışdan öncə xüsusi təşəkkürüm var. Verilişdə göstərdiyi dəstəyə görə, çəkilişdə göstərdiyi dəstəyə görə AC Plus mağazasına dərin təşəkkürümüzü bildiririk. Çox sağ olsun, yaratdığı bu şəraitə görə. Hər zaman olduğu kimi, bilirsiniz ki, futbol söhbəti verilişi 3 raunddan ibarət olur və hər dəfə öz maraqlı həm söhbətimlə sizin görüşünüzə gəlir. Bu dəfəki həm söhbətim Azərbaycanın tanınmış futbol mütəxəssislərindən biri olan məşqçi Azər Bağrov. Azər, mənim xoş gördük, xoş gəlmişsiniz. Necəsiniz, nə var, nə yox, işlər necədir? Hal-hazırda Azər müəllim nə işlə məşğuldur? Təşəkkürünüzə görə təşəkkür edirəm. Verilişinizin ömrü uzun olsun. Təşəkkürlər. Daha da geniş məkanlarda, geniş mövzularla, yəni futboldan danışaq. Əsas adından bəlli olduğu kimi futbol söhbəti. Futboldan danışaq. Yəni hal-hazırda evdəyəm. Oyunları izləyirik Premier Liqanı. Ümumi Avropa futboluna göz gətirdik. Yəni ümumilikdə futbolla məşğuluq hələ ki. Aha. Amma evdə. Amma hələ ki evdə. Evet. İnşallah biz sizin kimi təcrübəli mütəxəssisləri yaşıl meydanlarda görməyə alışmışıq. Bundan sonraki periodda da inanırıq ki, tezliklə yenidən yaşıl meydanlarda sizi görəcək. Hörmətli dostlar, əziz dostlar, tamaşaçılar, birinci raunda başlamamışdan öncə bizim dostumuz, həmkarımız Elnur Əşrəfoğluya adil şəfalar diləyirik. Hal-hazırda koronavirusla mübarizə aparır və ümid edirik ki, yekunda bizim dostumuz, bizim abimiz, qardaşımız bizim aramıza qayıdacaq. Dualarımız onunladır. Elədir, elədir. Həqiqətən dəyərli dostumuzdur və bu günlərimdə Azərbaycan idmanında adı olan Elnur Əşrəfoğludur. Yəni onun doğrudan da bu günlərim Allahdan ona bol şəfalar diləyirik. Amin, amin. Bəli, qayıdırıq futbol söhbətinə. Birinci raund başladı. Birinci raund nədən ibarətdir? Təbii ki, Azərbaycan futbolunda son bir həftə ərzində baş verən hadisələrə münasibət bildirəcək. Azər müəllim, Azərbaycan futbolunda bir həftə ərzində Avrokuboklar oldu. Qarabağın Avrokubokdakı görüşü oldu. İstəyirəm, onunla bir başlayaq. Sonra Premier Liqada əsas, yəni Neftçi keşlə maçına keçəcək və xüsusilə keşlə ilə bağlı tamaşaçıların sualı var. O sualı sizə ünvanlayacağım. Qarabağ-Bazel maçı sizin gözləyiniz kimi oldu mu? Yoxsa siz onun içərisində, məsələn, Azər Bağrov olsa nə kimi taktiki gedişlərə gedə bilərdi, oyun planında nə kimi dəyişiklik edə bilərdi və o sualımı da verim, geniş danışın. Hücum xəttində niyə biz iki hücumçu görmürük? Məsələn, ya Badici çıxır şey dair daxil olur. Yəni, ola bilməzmi ki, yəni iki hücumçu ilə elə sonlara doğru rəqibi boğmuşkən, o psixoloji olaraq rəqibi oyunumuzu qəbul elətdirmişkən, yəni Qarabağ olaraq, yəni yekunda niyə iki hücumçu ilə biz davam etmirik? Yəni, biri çıxır, biri girir. Bu, onun taktiki və məhsli mövqeyi tərəfindən sizin fikirləriniz bizim maraqlıdır. Əslində qalanda oyun demək olar ki, Qarabağın üstünlüyü ilə keçdi. Bəzi epizodik rollar deyək ki, Bazel nələrisə etməyə çalışırdı. Əks hücumda mı, arxadan hücumların belə deyək, qurulması mı, standart vəziyyətlərdən mi biraz təhlükə hiss olunurdu Qarabağın qapısında. Amma ümumilikdə Qarabağ meydançada dominant idi. Qarabağ 4-2-3-1 sənin vurğuladığın kimi bir hücumçu ilə meydançaya çıxmışdı. Amma 4-2-3-1 sisteminin ən özəlliyi, ən deyək ki, məğzi geniş bir formatı var. O format ondan ibarətdir ki, bəzən 4 hücumçu da olur. Yəni 4-2-3-1 adıdır. Amma oyun gedişatında 4 hücumçu da olur. 3 hücumçu olur. Yəni istər-istəməz Qarabağ hücuma keçəndə 4-3-3 sisteminə keçirdi. Yəni bu günlərim ola bilər ki, deyək ki, statistikada bir hücumçu görsənirdi. Amma kim deyə bilər ki, Zubir müdafiəçidir və yaxud da ki, yarımdır. Zubir demək olar ki, hücum xəttinin sivri ucunda oynayırdı, amma sol tərəfdə. Sol tərəfdə. Məsəl üçün, Romero
sol sağ cinahda oynuyordu Sivruj'da demək olar ki. İbrahim Vacı'da, İbrahim Vacı'da demək olar ki, bugün Azərbaycana gəlmiş, getmiş mənim fikrimcə ən yaxşı hücumçulardan biri kimi sayıla bilər. Hansı ki meydançaya çıxdığı ilk səfələrləmsə ilk 90 dəqiqədə fərqlənməyi, çempionatda fərqlənməyi onu göstərdi ki, futbolçunun qabında nələrsə var və yani, Qarabağa futbol ağlı var əsas olaraq. Qarabağa fayda verə bilər. Qarabağ da hər hücumçunu gətirmir. Hansı ki keçən il bu mövzuda Qarabağa çox iradlar bildirildi ki, hücumçu lazımdır, hücumçu lazımdır. Qarabağ bu il iki hücumçu gətirdi. Şeydayevlə, İbrahimi, Vacini yəni. Və bu günlərin iki hücumçu ilə oynaması sualına gələndə isə, istər-istəməz iki hücumçu ilə, iki nominal hücumçu o deməkdir ki, avtomatik sən cinahları yaddan çıxartmalısan. Yəni iki hücumçu ilə siviri ucda iki hücumçu olması artıq sənin cinahlarında axsamalar olacaq. Bəli. Rəqibin hücumunda. Yəni istər-istəməz bəli, heç kim deyə bilməz ki, bəlkə ona görə Qurban müəllim taktikasını dəyişməlidir. Yəni iki hücumçu oynamasından ötürü Qurban müəllim artıq arxada olan dörtlü müdafiə və dörtlü yarım müdafiənin formatını, yəni onların gedişlərini dəyişməlidir ki, kim kimi sığortalamalıdır. Amma 4-2-3-1 artıq testdən keçmiş belə deyək. Testdən keçmiş Qurban müəllimin də artıq belə 30 durduğu bir yəni bu gün əzbər oyundur da belə deyək. Bu Barcelona məsəl üçün hər dəfə öz sistemini dəyişmir. Avtomatik ona uyğun futbolçular alınır və istər-istəməz deyək ki, ola bilər çalarlar, rəngi dəyişdirilir, amma atatdı. Yəni istər-istəməz oyun eyni oyundur. İbrahim Vacı'da komandaya uyğun ola biləcək futbolçu olduğuna görə komandaya alınır. Yəni həminki kimi ki Şeydayev komandaya uyğun. Çünki istər-istəməz rəqiblər fərqli-fərqli sistemlərlə və deyək ki, oturmuş müdafiə xəttini yarmaq, yəni istər-istəməz əks hücumlarda oyunu necə qurmalısan. Bu fərqlilikdə Qurban müəllim artıq ona uyğun da futbolçu seçib və müdafiə xəttini gücləndirib. Amma bir şey yadda çıxartmayaq ki, müdafiəçilərin bu günlərin Qarabağın ən böyük problemlərindən iki əsas müdafiəçilərin zədələnməsidir. Bəli, bəli, bəli. Yəni bu özü bir təəssüf doldurucu bir olaydır və bu gün Romero da zədələndi. Amma ümumilikdə Qarabağ bazada oyunu Qarabağın üstünlüyünə ki, yəni gözlədiyimiz bir oyundur. Sadəcə qollar çatmadı. O qollar da mənə gəlir ki, şanssızlıq. Hə, bir şeyi yaddan çıxartmayaq ki, Bazelində əsas 1-2, 3-2 oyuncusu səhvələmirəmsə qoşulmamışdı, komanda ilə gəlməmişdi. Mənə gəlir ki, bu oyun, Bazeldəki oyun tam fərqli bir oyun olacaq. Və bir də nə xüsusilə qeyd edək? Yəni, bizim komandalarımız ümumiyyətlə yığma səviyyəsində olsun, klub səviyyəsində müdafiənin arxasına atılan toplarda çox problemlər yaşayırıq. Bu mövqe sığortalaması baxımından mı belə yaranır? Çünki yarım müdafiəyə həqiqətən biz görürük ki, qara həqiqətən qara işlər də görür. Oyun qurulmasında iştirak edir və xüsusilə Medinanın sol ayaqla oyunu müdafiədən qurulması. Yəni o çox önəmli məqamlardan biridir. Amma müdafiənin arxasında biz görürük ki, bəzi məqamlarda solla sağ cinah müdafiəçiləri ilə stoperlər arasında mövqe sığortalamasında ara sıra müəyyən anlaşılmazlıqlar yəni, olur. Bu bir şey var da, yəni sən nə qədər yaxşı oynasan da rəqiblərin də sənin analizi var və üstəlik də ki, belə bir hal olmasın mümkün deyil. Yəni futbol elə bir oyundur ki, cüzi olsa da boşluq tapanda həmin zonaya paslar gedir. Yəni istər-istəməz hücumçuların sürətindən istifadə etmək bütün məşqçilər istəyir. Yəni bunlar hamısı bir belə olmasın sözü yoxdur. Yox. Yəni istər-istəməz hər iki tərəf təhlil eləyirdi. Əlbəttə ki, hər iki tərəf təhlil eləyir və hər iki tərəf də ən yaxşısını eləmək istəyir. Necə ki, sən bu günlərim öz futbolçuma, müdafiəçimə deyirsən ki, at rəqibin müdafiəçisinin arxasına və hücumçuya da deyirsən qaçsın. Sənin komanda necə eləyirsə onu, kim daha o şey var, yəni İspanlı çevirirlər, yəni kim daha daha yaxşı keyfiyyətli etdi, o qazanır. Yəni bu futbolun ki, bugünkü gündə çox maraqlı. Təbii ki, birdən-birə
Konferans Ligasından düşürük Premier Ligamıza. ne kadar qəribə səslənsə də, yəni düşmə o səviyyə baxımından xüsusilə qeyd etmək istərdim. Amma mübarizə gedir. Mübarizə, mən mübarizlik görmürəm. Bir yəni dünən məsələn izlədim. Təbii ki, siz də izlədiniz. Neftçi keşlə maçı ilə bağlı fikirləriniz var idi. Neftçi məncə çox əziyyət çəkmədən, yəni açıq danışaq qalib gəldi. Onun içərisində vurulan bəlkə birinci qola qədər müəyyən çətinlik yaşadı elədi. Keşlədə olduğunuz dövrlə, məsələn müddətlə, bugünkü kənardan izlədiyiniz keşlə arasında nə kimi fərqlər var idi? Neftçiyə də təbii ki, toxunmaqla. Bilirsiniz, bu, hər bir şeyi mediadan oxuyuruq. Oyunlara əlbəttə ki, baxırıq, analiz edirik öz aləm, öz bilimimizlə. Bugün Keşlə komandası normal bir komandadır. Normal heyəti var. Sadəcə ilk 15 dəqiqədə deməzdin ki, böyük belə bir hesab olacaq. Sadəcə mənə elə gəlir, komandada biraz ruh düşkünlüyü var. Bəlkə inamsızlıq var. İnamsızlıq. Bilmirəm, indi o tərəfini deyə bilmərəm ki, məşqçiyə inanmırlar ya nəsə belə bir məsələ. Amma komandada hiss olunur ki, ruh düşkünlüyü var. Çünki epizod ilk 15 dəqiqədə keçilənin bir neçə, mən deyərdim ki, 90%-lik qol epizodları oldu. Yəni, bunun artıq özü, siz komanda qol epizodu oldu, o qol olsaydı 1-0 irəlidə sən artıq oyunun tempi, oyunun gedişi tam fərqli olacaqdı. Sən əks hücumlarda quracaqdın oyunu. Rəhman kimi futbolçun var. Əlbəttə ki, bugün Rəhman kimi futbolçun. Bugün heç kim deyə bilməz ki, keçlədə futbolçu seçimi rəqib, o birisi komandalardan, yəni Sumqayıtdan olsun, Sabahildən olsun, aşağıdır. Heç kim deyə bilməz. Yəni, normal bir heyəti var mənim fikrimcə. Sadəcə olaraq o ruh düşkünlüyü komandada sona qədər bir mübarizənin çatdırmamaq və 1-0 məğlub durumda olduqdan sonra əlinə ayağını sallamaq məsələsidir. Çünki idman mübarizədir. Hansı mübarizədir? O tək fiziki keyfiyyətlərin mübarizəsi deyil. Bu tam psixoloji və sənin ona qarşı olan ağlın, iradənin mübarizəsidir. Hansı ki, keçlədə bugün çatışmayan, mənim fikrimcə çatışmayan intizamsızlıq da deyil. Komanda ilk hissədə mənə elə gəlir ki, normal futbol oynadı. Sadəcə o qoldan sonra komanda ruhdan düşdü demək olar ki, itdi. Belə bir sual ünvanlayayım. Dəvət olarsa, Keşləyə baş məşqçi gedərsiniz. Bu dəyərli əmkarımız İlqar Tağıyev salamlayıram. Onun sualıdır. Dəvət olsa Keşləyə baş məşqçi gedərdiniz. Bugün dəvət olunan hər bir yüksək komanda, yəni Premier Liqa komandasına böyük məmnuniyyətlə gedərdim və Keşləyə də gedərdim. Bugün həm Keşlədə olduğuma görə daha yaxşı mətbəxi tanıdığıma görə üstəgəl bugün artıq 11-ci ildir mən 11-ci ildir məşqçili fəaliyyətimə başlamışam. Yəni, əsas məqamlardan da biri odur ki, ilk ildə mən məşqçi fəaliyyətini Neftçidə başlamışam. Aha. Yəni, seleksioner məşqçi Sadıq Sadıqovun dövründə həqiqətən möhtəşəm Neftçi illəri idi bir neçə il. Həmin Neftçidə başlamışam və mənim üçün yüksək dəstədə işləmək hələ də böyük çətinlik deyil. Yəni, birinci divizyonda da çalışmışam, orada da komandamız çempion olub. Yəni, bütün həmkarlarımın köməkliyi ilə, yenə də köməkçilərimin köməkliyi ilə, yəni futbolda elə bir anlam yoxdur ki, sən baş məşqçisən, hər şey sən edirsən. Bunu kim desə, o absurd və özündən razı bir şəxsdir. Yəni, bugün hər hansı bir komandada, komanda çempion olursa, o komandanın memarı həmin stavdır. Yəni, məşqçi heyəti və rəhbərlik. Yəni, ola bilməz ki, sən komandada nəyisə qazanırsan, çempionluq məsələsi, ya kubuk alırsan, sən onu özübə tək bağlamalısan. Yəni, elə bir, yəni, o, biz nədir, o, qısqanclıq mı deyim, yəni, özündən tək bunu hər şeyi mən eləmişəm, elə deyil. Elə deyil. Bir, komanda nəyisə qazanırsa, rəhbərlikdən tutmuş, düz
deyək ki, həmin komandada işləyən Paltar Yuyanın əməyi nəticəsində qazanılan bir qələbədir məncə. Təbii ki, çox gözəl vurğuladınız. Amma bugünkü gündə yəni keçliyə məncə yeni nəfəs lazımdır. Yəni mən bir fikrim, yəni bir fərd, subyektiv fikrimdir. Yəni izləyirik, görürük. Yəni orada məşqçi işini biz görmürük. Yəni bugünkü gündə reallıqda, yəni mən ona görə bu sualı bizim həmkarlarımız da ünvanlayır. Çünki o mətbəxtdə olmuşsunuz siz, yəni o keçlədə məşqçilər korpusunda yer almışsınız və yəni bəzi transferlərdə də iştirak etmişsiniz, bəzi oyunçuları da çox yaxından tanıyırsınız, bilirsiniz. Ona görə sual verdim. Məncə də yəni gedə də bilərsiniz. Yəni fikrinizə hörmətlə yanaşıram. Yəni məşqçi kolleqamında heç bir hüquqlarını tapdalamadan, yəni rəhbərlik bilir nə qərar vermək lazımdır, necə vermək lazımdır. Yəni bu gün görsənən bir şeylər varsa onu yuxarıda oturanlar, rəhbərlik daha yaxşı görür və analiz edir. Bizim də boynumuza düşən bir şeydir. Bizi etimad göstərilən mövqeydə onların etimadını doğrultmaq. Aynı və məsələ. Bugün bacardığımız futboldursa, futbola uyğun, yəni belə yenə də belə çıxmasın. Bugün Azər Bağırovun olduğu klublarda disiplina, nizam, intizam, yəni və nəticə olub. Olub və mən də əsasən bacardığım və ən xoşuma gəldiyim məsələlərdən biri budur ki, seleksiyada da mən yanılmamışam. Başa düşdüm. Bəs Neftçini necə dəyərləndirirsiniz? Neftçini də izlədiniz. Neftçidə nə kimi Samir Abbasov o müəyyən psixoloji gərginliyin şahidi olmuşduq Qarabağla maçdan sonra müəyyən psixoloji təzyiqlərlə üzə idi. Yəni gördük mətbuat konfransında da sanki özündə deyildi, tam fərqli formada danışırdı. Yəni kim burada olmasanız, mətbuat olmasa başqa şeylər deyərdim, nə bilim nə. Yəni bir həmkar kimi nə deyə bilərsiniz? Ümumilikdə nəticələrdən önə gəlsə nəsə demək, yəni Neftçi Çempionlar Liqasından başlayaraq üz aşağı gəldi və Konfrans Liqasından da hətta belə uzaqlaşdı. Bəli. Yəni bu özü belə deyək, nəticələri doğrultmayan bir məqamdır. Yəni nəticə də hər bir məşqçinin belə deyək, satışıdır, üzüdür. Üstəgəl oyuna gələndə bu son Qarabağ maçı və Keçlə maçı gələndə yəni Qarabağ oyunundan sonra heç bir adam uduzmağı sevmir. Sadəcə bu uduzmaq mövzusu elə bir məqamdır ki, insan onda daha güclü olmalıdır. Daha korrekt olmalıdır. Daha nə deyəcəyini özünü daha nə deyəcəyini daha belə deyək, fikirləşməli və duyğularla deyil, hisslərlə deyil, emosiyalarla deyil, sırf bilik və savadın hesabına olmalıdır. Sadəcə olaraq Samirin o söylədiyi hansı ki mediada da gündəmə gəldi ki legioner limiti yığılmalıdır məsələsi. Yəni ona da PFL-dən də AFFA-dan da xeyli sayda belə deyək iradal bildirildi ki, yəni hamı milli komanda üçün çalışmalıdır. O milli komanda olmasa, yəni bizim çempionatımızın olması gülünc məsələdir. Azərbaycan futbolu ilə bağlı xüsusilə son bir həftə ərzində baş verən ən maraqlı məqamlara toxunduq, münasibət bildirdiniz. İstəyirsiniz keçək ikinci raunda, ikinci raund Avropa futbolu, artıq Azərbaycandan birbaşa Avropaya. Oradan yekunda üçüncü raundda qayıdacaq qardaş ölkəyə, Türkiyəyə. Olar. Etiraz etmirsinizsə ikinci raunda başlayalım. Olar. İkinci raunda gedirik.